Hə. Vay Michael Jackson. Michael da oğlu da bilirsiniz də. Bu da negr olub sonradan ağ olub. Amma oğlu düşürük də elə. Deməli Bənəm nətərsən, bənəm yaxşısan. Deməli Əli kimdir? Əlidən Aydın birinci göndərib də. Aydından başlayaq da birinci. Aydından başlayırıq da. Bu günləri imtahan vaxtımızda bənim. Aydın nətərsən? Salam əleykum, axşamınız xeyir müəllim. Yaxşısan qadınım? Şükür Allah, şükür Allah. Yaxşı ol. Deməli birinci Aydın imtahanda uğurlar arzu edirəm. Elə bil kasıb tələbi yoxsun, amma belə yola verəcək. İzləyici kimi yola verəcək. Burada Elçin, ancaq az yaşlılar qəşəng tapırlar, Allaha fikir verirəm mən. Şeyə gedirlər axı, şahmata gedirlər. Yaşları az olan uşaqlar bizən nətər tapır? Tapanca kimi. Hə, mənim adın çıxmır burada. Burada adın çıxmır. Biraz yaz elə bəlkə düşdü ora. Deməli o xalımı da yığışdırım, puanını eləməyək. Çünki zulmla xalımı qaldırıram. Görünür ekranda puan. İndi gediş qaralarındır da. İndi sən burada düzgün gedişləri tapmalısan. Çıxmır adın. Gir təzədən girsən. Çıx təzədən gir bən. Hə, indi sən gediş. Ha? Fili vururuq, ağ fili. Ağ fili vururuq. Atla da qürpə edirik. Bunu vuraq deysən? Bəli. Maraqlı gedişin var, ayrı maraqlı gediş. Ayrı maraqlı. Onu vurandan ne olur ki? O fili vurandan ne olur? O fili vuranda o topla vurur. Biz də atla topun götürürük təzədən. Yaxşı, bunu vurmağı deysən? Bəli. Ya. Hə, ya. Bir də təzədən fikirləş. Gözlə bir dənə qoy mən bəhnəmdə qoşum. Sən göndər də bəhnəmə. Təklif göndərsən. Bəhnəm ən aşağıda idi belə. Burada da, burada düşdü. Sən mənə göndəribsən müştiyə düşmür. Hə, indi nətər eləyək qalanım? Salam qalanım. Nə var, nə yox mənim? Məncə atla fili vurmalıyıq. Çünki vəzir də baxır ora. Topla vursa vəzirlə də götürürük. Topunu götürürük də. Sonra o bir topu da götürə bilirik. Bunu vuraq deysən də oxşu. Sonra salam, Naxçıvana da buradan salam. Ekran kartım RTX 580. O piyadanı da götürmək olar, yetməli. Piyadanı götürək desən vilk eləyək. Bəli. Vəzir götürsə topla vura bilirik. Bəli, bunu götürmək olar da topla. Bunu götürmək deyəsən də. Vəzir götürək də. Topla vəzir də götürək. Hə, birinci şeyi tapdıq da, indi keçək ikinciyə. Yox, 580, 50-80 deyil. 50-80 baha deyil adam. Ayağımıza zızı salarıq. Ağır olur. Vəzirlə şahın yanında. Bənim də cəlladdır, hə. Bənim də münsiflər heyətidir. Vəzirlə şahın yanındakı piyadanı vuraq. Mən o sayılarla, hərflərlə bilmirəm. Hə, vəzirlə bunu vurduq. Sonra nə araq? Bunun maraqlıdır, bax, sonrası maraqlıdır ki, sonra nə araq? Orası... Kömək də yoxdur da müəllimdəyiz. Yo, kömək bilirsən ki, yəni bizdə ancaq bu yoxdursa da başım bura. Bizdə ancaq elə də yəni. Nəyimizə görə kimimiz varmız ki, bizim Moskvada nəyimizə görə bizə kömək eləyək. Bizə vaxtı kömək eləyiblər. Filmdən də müəllim, bu rəqibin filmin altındakı piyadanı da vuraq. Bunu deyirsən? Bəli. Niyə atın vur getsin də, atı boşdadır. Hə, bu şeyin altında yanındakı. Bu yaxşı atı vuraq. Bir şans verək də, bir şans verək.
Birinci səfərdir, həyəcanlı ola bilər. Vallahi həmişə mən girəndə bura mənə çətinlər düşür. Atla piyadanı vur. İlqar sən indidən qoşulmamışdan 2 aldın, nəzər. Sən qoşulma, ehtiyac yoxdur göndərməyə. 2 yazdınsa. Sən indidən yerdən danışdın və 2 aldın, səhv kod dedin də. Onsuz da 2 aldın. Yəni şey eləyə bilərsən. Bəlkə demirəm əlin cibində ola indi tənəffüs vaxtı. Çay fasiləsində yaxınlaşasan. Piyadasını vura bilərik də, boşdadır. Hansı piyadasın qadın? Filin qabağındakı piyada. Bunu deyirsən. Vəzirlə vura bilirik də. Bəli, bəli. Bəlkə daha yaxşı gedişin var. Daha yaxşı gedişin var, bəs fikirləş. Daha yaxşı topla vəzirə hücum edə bilərik. Topla vəzirə hücum elədik sonra. Ondan da yaxşı gedişin var. Ondan da yaxşı. Vallahi mən görmürəm. Yəni fiqur udursan da o gediş eləyəndən sonra. Biraz kömək elədim də ondan sonra o yana eləyə bilməz. Eyvə sinifdə qalmağı tərcih edirəm. Bəlkə vəzir F5 oynayasan. Vəzir F5 matdır. Hə də mat istəyirsən. Vəzir F5 matdır. Vəzir matın qabağını almaqdan ötürü piyadanın qabağı eləməlidir. Sən də filini vurursan da burada, düzdürmü? Otur aydın. Gələn ay görüşərik qadın. Gələn ay görüşərik. Gələn ay görüşərik. Sağ ol, sağ ol. Gələn ay görüşərik. Sağ ol qardaşım, sağ ol. Bəhnəm indi birinci imtahan idi, ona görə biraz şeylərdir də. Burada şey də var, puzzle stick də var. Elə bir ki, maksimum nə qədər yığa bilərsən. O Chess.com-da var idi. Burada da var elə bir şey. Hə, var elə bir şey var. Kim maksimum nə qədər xal yığacaq. Orada çox adam xanaların yerini bilmir, həm də vaxtlan da o 3 dəqiqədir. Həm də vaxt çox gedir. Orada vaxtsız da var. Hə, ona görə çatdırmaq olmur. Baxdım ona, vaxtsızlığını görmədim. Mika salam. Vaxtsız var, prosta düzdür. Çox gedəcək. Burada topla şah veririk. Topla şah verək. Aha. Sonra şah topunu alırıq. Nə ayırıq? Şah topunu alırıq. Vəzirlə şah topunu alır. Belə Aha. mat olur, belə neyin sən topunu alır? Hə, mat, mat. Hə. Burada Salam əflak. Ramin salam. Sağ ol Abbaslı. Kim qoşulmaq istəsə misafirə göndərsin. Yenə deyirəm, burada yaxşı az vəziri olmasın. vururuq da. Burada vəziri vururuq. Vəziri vuraq da, vəziri verib. Çünki piyada nədədir? Hə, Piyada vəzir bağlamadadır da. Piyada veribdir, bəli, gözəl Piyada şəkildə. bağlamadadır. İndi bu maraqlıdır ki, burada nətər eləyək? Topla vursaq vəzirimizi vuracaq. İndi biz nətər eləməliyik burada? Salam Fərid. Qasaq yoxsa nə varıq? Davarımıza tüpürək. Ha? Şahı qaçaq yoxsa topla vuraq? Miko, nətər eləyək? Miko getdi qadın. Miko getdi. Gəlin bunu oynayaq da. 18 yaşı olanda qəbul eləmir. Ona görə 18 yaşınız tamam deyilsə də qəbul göndərməyin. Hələ sənin 18 yaşın var. Bağça vaxtıdır da, deyib bağçam var, getsən ali təhsil. 18 yaş aşağıdır yoxsa yuxarıdır? 13 yaşın var, onda sən də göndərəcək də. Sən də get bağçanı oxu. Bu ali təhsil məktəblərində elə bil qəbul imtahanı. Bağçanı oxu. Hə. Deyin görüm. Olmur axı qadın, mən nə varam var? TikTok razı olmur. Get sən Kitayın prezidentindən icazə al. Denən ki, mən 13 yaşım var. İcazə verirsən məsələn, bu da qəbul eləsin, gəl nə varsan qayraq. İndi gediş bu kimdir bu? Bu qoşulan kimdir? Bu gələn kimdir? Elmətdir. Elmətdir. Salam qal. Elmətdən adını qeyd edir. Tələsməyin. Necəsiz? Çox sağ ol. Sən necəsən? Sağ ol. Yaşınız neçədir? Yaşınız. Əsas yaşınız. 33.
Lap yaxşı, lap yaxşı. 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 Allah ömrü versin. Allah ömür versin. Sizə də. Mənim deyirsən Elə nə bir ki, tərsən? intervyu götürürsən 30 il. Allah Bir daha deyir həyata gəlsəydi şahmatı seçərdi. bir daha gəlsəydiniz, bir saat bir daha gəlsəydiniz və 30 yaşında olsaydınız, mənim canımda olardınız yoxsa yox? Bax, səmimi qəlbdən demə, səmimi qəlbdən. Səmimi demə. Yəqin ki, olardı da. Bu saat Daim siz sən hardan məsələlər- gəldiniz? Sarı simət oxunur, sarı simət oxunur. Gedişi tap görək, gedişi tap görək. Bu bəlkə sağ xeyir elədi. Gedişi tap görək. Havalar bizi ya. Hə, birinci qoşulanda elə bir qazdı gəldik. Daha əvvəl ellik. Bir 10-cudan sonra şey eləməyəcək. Də yaş maş zat fərq eləməyəcək. Kodu tapamsan 32. Hə. İndi gediş qaralar. Çox səhvlər ha. Yəni sən vaxtına düşübsən. Hə, şey demiş, 5 il sonra özünüzü harda görürsünüz. 5 il sonra harda görürsün. Əgər rejimlə yaşayasansa da, indi bu dəqiqədən danışsansa da elə orada görürəm səni. Məsələn, heç nə, yaxşı, sonra söhbət eləyərik. Nəysə, gediş qaralarındır. Tapaq görək qadan al, bilmədim. Nətər eləyək, şah verək, navalaq, nətər eləyək. Topun Bəzi vuraq baş bir topumuzla. maraqlı. Nətər? Topun Bir daha vuraq fikirləş, bir topumuzla. daha fikirləş. Topu vuraq topla, eləmi? Bunu deyirsən Bəli. də. Tofdu. Dən görə sonra. Sonra Sonrası var. Birdən şah verək. MHGA 5000 beğeni yaptı. H1-dən şah verir. Piyada Bir şey götürüb şah fikir verək. gəlmədi ki, mən maraqlıdır şahın. Topu itirirdi ona görə. F2 gəlsə top bitirir. Belə də mat olur, amma. Piyadalar verir. Ha, bir daha da şah. Bir də verək. Başa. Rəvan, səs eləmə, Rəvan. Səs eləmə. Biz qaralarıq ha. Bəli, biz qaralar deyil, biz ağlar burada. Biz ağlarıq. Bəli, biz ağlar. Biz ağlar da 2 piyadamız var. Adakı piyadanı verək qabağa. Adakı piyadanı qabağa verək. Şeydir, dünən video kartda dəyişiklik eləmişəm. Görüntüdə fərq var yoxsa eyni şeydir? Normaldır görüntü. İndi sonrakı gedişi nə edək? İkinci piyada da verək qabaq. Hədə ondan sonra artıq vəzirət çıxır. İndi ağlarıq biz. Qadınqan burada. Biz ağlarıq. Şey geçsək atılır. Köhnə deyil elə, eynidir. Prosto o günləri video kartı çıxartdım, təmizlədim. Yerinə taxdım. Nəticə ondan sonra oldu. Ayarları deyəsən dəyişib. Ta ayarları düzəldənmədi. Dünənlər chat GPT ilə nəsə elədim, alınmadı. Atını götürək atımızla. Atı məncə atı götürsən, sonradan artıq onun sənindir də. Və biz ondan tez satırıq. Şahı qabağa veririk. B6. Piyadanı verək qabaq. Ya şahı verək. Nədən yəni fərqi yox, piyadanı verəndə o da məcburdur şah verəsən də, bir xan qabağa verəsən. Sağ ol, sunmun, sağ ol. Fillə atı götürək. Hə, olar. Salam Aras, salam. O atı da götürək topla. Bu atı götürsək məncə mərkəzdəki topu götürəcək də, düzdürmü? Bəli, düzdür. Dördüncüdür də, dördüncü sualdır.
Salam, salam kardinal. Əfsun sağ ol, Aysə Əfsun. Köhnə video Atla kartım filini götürək, RTX atla. 580. Atla filini götürək. Atla hansı filini Bəli. götürək? Bunu deyirsən. Ağ film. Bəli. Hadi onu götürəcək, atla götürəcək. Qara filini vuracaq, sən də vəzirlə atı Bəli. vuracaq. Qara filmi vururuq, sonra atını götürüb figur qabaq düşürük. Bilir də avtomat kimi tapır da bu da. 6-cı sual. Mən belə savadlı tələbə lazım deyil sözün düzü, amma belə də nəysə. Başlayaq Sən görək. deyəsən, mən axırda bloka atacaqsan məni. Görək. Deyim mənə çətin suallar düşür. 2 dənə sual düşdü, 2 daha asan suallar idi. İndi buyur, səndədir gediş. Elmət. Bir də. Film vurub şah verək. Fili vursaq, şah versək, rəqibin topunu götürmüş olurduq, ancaq o götürmədi. Salam Ramil, salam. Bir daha da şah verək. Şaha Bir də şah versək Şah yenə tutur yerdən. məcbur götürür də. Bu Kingston yerdən yazma, susturma prosesi olacaq bir dəqiqə. vəzirlə piyadayı götürüb şah verək. Sağ olun. Sağ ol. Sağ ol. Vəzirlə hansı piyadanı bunu deyirsən? Şahın qabağındakı, bəli. İkinci toplanma. 2 dənə sualın qaldı. Sağ ol Ramil. Karahanlı sadakatini takdir ediyor. İndi də vəziri gedir. Qara Şey fillə deyir ki- piyadasını götürək. F5-dəkini, F6-dakini. Ya səhvdir. Keç otur. Yetdi. Bir güzel Keç çıxamına otur. var da. Keç otur. Yoxsa mənə yoxdur. Yaxşı, sağ ol. Elmətdir, iştirak üçün. Zəvuz verin, Allah amanında. Sağ ol. Mən Sağ də ol. sizə sağ olun. Sağ ol. Sağ ol. O günləri deməli Kurtlar Vadisindən bir dənə video paylaşmışam. Rafael yazıb ki, sən 3 dəfə az qırmağını mən tutmalıydım deməli. Qaranlıqda 3 dəfə az qırırdı. Deyir 3 dəfə az qırmağını mən bilmirəm. Bu kimdə Zızı 555, Zızı 555 ən azından Salam müəllim. Mercedes nömrəsinə oxşuyur. Salam qadınım, nə tərsən? Rəhməm salam. Sağ olun, yaxşı olasınız. Necəsiz? Yaxşılıqdır qadınım. Şükür. Bax, Vardı çətinliklər gəldi. Nə oldu elə hamısı da çətin oldu. Bunu tapaq deyək, bunu tapaq Yox, deyək. çətindir. Bu çətin deyil. Çətindir. Burada sadə bir gedişdir. Onu eləyirsən, ondan sonra rəqibin vəziri düşür. Topla vura bilərik peşkanı. Da topla bunu vurursan, vəzirlə vurmalıdır. Çünki buradan artıq Sonra fillə çətinləşdirir. Sonra fillə də piyadanı vurursan, yəni Ağabey, bunu təhdid. vurursan Bəli. bu da maraqlıdır. Bu çox maraqlıdır. Vəzir də Lövfiyə, peşkanı. Peşkanı. məncə lövfiyə diqqətlə baxmalısan. Yəni o piyada, burada piyada heç vaxt piyada teması olmur. Burada həmişə ya fiqur qabağa düşmək teması olur. Yəni belə tapmacalarda piyada teması vet olur. Məncə lövfiyə daha yaxşı baxır. Heç fiqur düşmür axı. Fiqur düşmür, məncə mat gedişləridir artıq növbəti. At bağlamadadır, prosta çətinə salırsan da. Biləsiz orada bir dənə şey var ki, onun bağlamada olan topu var, oradan nəsə elə bir tema var. İndi baxacaq da vəziyyətə. Ya burada mən piyada görürəm ancaq. Piyada olursan vəssalam. Nə bilim, bəlkə səhv görürəm. Məncə piyada deyil, piyada vursa at düşür. Piyadanın Atı- o da piyadanın düşəcək aşağı. Vəzirə təhdid. Yox, piyada qabaq düşürəm. Bu mat görmürəm burada. Nə bilim, Atılmasın. insan hansıdır?
Piyadanı vurar. Piyadan nə Beydəki ilə Yox, vəzirlə piyadan vurmaq istəyirsən? piyadan vurur, Vəzirlə. Piyadan vursan o da sənin atını vurub şah verəcəklər. atı vururuq, atı vurur şahı. Ha, doğru. Sən birinci şahdan başlamalısan. Sonra darışıb axtaracaqsan. Qala quraq onda müəllim topları çıxardı o da. Başqa variant yoxdur. Yox qala vurma elə. Vəziri götürür axı da piyada ilə. Dəyişməli idi. ha. Aa, Yəni yox, bilsən nə piyada yox. fərqi? Yəni sən qala qursan vəzir gedir. Qala qurmasan at gedir. Yəni sən burada templə nəsə Şah eləməlisən. verməlisən. Yəni sən vəziri çıxmalısan indi oradan. İşte vəziri onda qoyuruq H2-yə. Aşağıda H2-dən şah verək də, görək nə edir hələ. H2-dən belə şah verək, hələ ki bu gedişi tapdıq. Sonra nə edirik? Doğru. Burada sən elə eləməlisən ki, at bağlamadan çıxsın da elə bil ki. Bəli. Piyadanı qoyuruq. MAGA Yalanı 5000 yok. beğeni yaptı. Fili qoyuruq atın altına. Yox, bayaqları Bəhnəm dedi də, dedi ki, sən Aa, elə onu da eləməlisən vurur. ki, piyadan bağlamadan, atın bağlamadan çıxsın. İndi sən hansı gediş eləməlisən ki, at bağlamadan çıxsın? Şahı tərpədək də başqa heç. Yəni fikrin o gəlir. Yəni bu Məsələn, vəzirlə şah ver. Bu da vurur. atı bağlamadan çıxartmaqdan ötürü nə varmalısan? Topun qabağına hansısa bir fiqurunu soxmalısan da onun. Düzdürmü? O nətər eləyəsən? Nətər eləyəsən ki, atın topunun qabağını bağlayasan, rəqibin Y1 topun qabağını bağlayasan, nətər eləyə Bir dənə bilərsən? də şah verir yana. Bir dənə də şah verməlisən ki, şah çıxsın topun qabağına da, düzdür? Düzdür, orada da Bəli, vəzirə bəli. hücum olunacaq. İndi oradan daşısını fikirləşməlisən də sən. Bu da şey. Burada sonra piyadanı götürürsən və sağlayırsan. Vəzir D4 gəlir, sən də piyadanı basırsan. Yox, Burada yəni fiquru itirmirsən də. Burada mən belə başa düşdüm ki, yəni fiquru vermədim. Yəni fiquru vermədin də. Plus da burada ola bilər ki, mat da eləyə bilərsən də. İndi ya yaxud da şah verib Yox, hansısa mat fiqurunu da yoxdur. götürür. İndi nətər eləməlisən? Vəzirə bir dəqiqə hücum var da indi qadınım. Vəziri nətər eləyir? Hara gəlir? Topla bir dəqiqə vəzir istəyir. Neyse də C2-dəki piyadanı bura. C2-dəki piyadanı götürdük. Və də vəsə da bundan tema bağlanır. Ondan sonra qala qurursan, şahı da onun artıq ortadadır. Topu da çıxdın oyuna, Ya, mat yox. oyun sənin olur da. Mat olmasa da hansısa fiqurunu götürə bilirsən də, ya top ya vəzir indi baxır indi onun gedişatına. İndi qaralarla oynayırsan da, qaralarla indi gedişi tap görək qalan. Qaralarla biz nə gediş eləməliyik? Maraqlı. Hə, aydın qadın. C4-dən şah verək bir dənə. D4-dən şah verək. D4-dən şah G4, düşür. G, Hə, C4-dən. Burdan G4. Ha. Görək hara gedir. Yox. O da yox. Peki burdan şah vermək lazımdır. Yaxşı var, yaxşı. Topu da Sonra qaldır. məsəl üçün bunu qoya bilərsən də bura, düzdürmü? Artıq mat Onu istəyirsən. bura. Ha. Kəsildin də, kəsildin. Nə etmək olar? 5 aldın. İsfa. Kəsildin. İştirak üçün sağ ol qədər. Gələmək də, gələmək. Təşəkkür gələmək. edirəm. Belə bir 10 almaq istəsən haldına yaxınlaşa bilərsən. 10 almaq istəsən haldına yaxınlaşa bilərsən. Mənim çoxdankı tələbələrimdir. Sağ ol qadın, sağ ol. Qoca Eldarla ağarır. Hətta voşniklər yığılır sırayla. Aldın da elə test elədik göndərib belə bir. Salam aleyküm, axşamınız xeyir. Salam, salam qanadam. Eldar neçə yaşın var Eldar?
19. Tələbədir. Sıra danışığından hiss elədim ki, bundan nəsə jigulisi gəlir. Qoy görək qadına. Tapaq görək, tapaq görək. İnsan danışığından hiss olunur nə maşın sürdüyü. Eldar universitetdə oxuyursan. Çinlə Zeus'dakı atı. Universitetdə oxuyuram. Allah köməyin olsun. Buyur, buyur, buyur. Çox sağ ol. Çinlə Zeus'dakı atı vurdum. Finlə C3-dəki atı vuranlar olur ki. Necə fikirləşək görək onun vuranlar nə olur? Tez-tələsik qərar verməyin heç bir mənası yox. Vurdu onu, piyada ilə vurdu. Sonra nə olur? Yox, fil hələ ki heç bir maneçiliyi yoxdur. Fili at da qoruyur, vəzir də qoruyur. Nə bilim, bax da. Məsələn, maraqlı gedişim var burada. Hansı maraqlı gedişdir, indi sən tap da. Nə bilim. Yəni, sadəcə bir kömək verirəm da. Yəni, fillə o atı vurmanın heç bir mənası yoxdur. O atı onsuz da çükür. At A5. At A5 məsəl üçün olar. Çünki filini götürürsən, nə bilim. Olar. Vəzir nə hücum edirsən? Fili götür. Məsələn, götürməlisən də. Bəli. Bir də kömək eləməyəcəm də, bu belə bir kömək. Kingston at C4 at. Bu Kingstona indidən elə qoşulmamışdan 2 yazaq. Sokol deyək, tamam. Gəlana gələrsən. Gediş qaralarım da qadınım burada. Qoşulsan qoşulmasan da. Topla C5'i vuruq. Topla nə versən? C5-dəki topu Topla C5'i vuruq. Sonra topla da B2-dən bağlama eləyik. Olar, o yaxşı gedişdir. Çünki məcbur vurmağa, sən də piyadanı sıxır. Komtek. Ha, kəsilənlər əsgəriyə gedir ha. Komtek də elə. Çaldı elə qoşulmamış. Ha. Burada piyadanı vurmaq lazımdır məncə deyilsin. Nəylə? ZZ hediye Sağ ol, gönderdi. Fillə bunu vurmağı deyilsən? ZZ hediye Məncə gönderdi. hə, şah vermək lazımdır çünki fil düşür. Yaxşı gedişdir. Başqa xalqda. Düz tapma. Vəzirlə bunu vurmalısan. Qadanqam. Çünki onun piyadası görsən bağlamada vura bilmirsən vəzirini. Gördün mü? Buradan da mat. Burada piyadanı vurmuşam. Atı da, at. 5 nə olur? Gəlanay, gəlanay. Gəlanay. Bu hansı universitetdə oxuyursan? Bəli. Memarlıq və İnşaat Universitetində. Bəli, gözəl şəkildə. Gələcəyim memar. Yasamalıdır da hamısı. Hamısı yasama. Hamısı yasama. Hamısı yasamaqdan. Bəli. Görürsən, hamısı sən tərəfdir. Bəli, qadan. Hamısı sən tərəfdir. Sağ ol qadanım, Eldar. Çox sağ ol. Sağ olun, güzel bir qalsın. Sağ ol. Sağ ol. Az aşağısı o marketin filiallarının şeydir. Aşağısı. Akif yəni işçilərə nerv. İndi sağlam olar. İndi başlayacaq ki, işçilərə nervlənib gəlmişəm birinci. Biraz çətin. Sonra ikinci teması da olacaq ki, şeydir. Mənə çətin suallar düşdü. Üçüncü olacaq ki, ekran yaxşı. Üçüncü də deyəcək ki, ekran yaxşı görünmür. Üçüncü də deyəcək ekran yaxşı görünmür. Yox, indi bir daha söz deyim də bax. Birinci oyundan elə bir oyun çıxartmışam ki, bir xoda mat. Bəli. İndi buradan nə ayırasan ki, İndi burada belə bir məsələ var. Sizin də köməyinizə Belə ehtiyac bir var. məsələ. Bu gediş sənin də, Köməyə sən ehtiyac tapmalısan. Maraqlı gedişdir burada.
Burada nə MAGA edirsən? 5000 Çox beğeni ağır. yaptı. Topu vursan vəzinlə matdır. Kömək- Atı vursan matdır. Kömək onu deyə bilərəm ki, məsəl üçün də, yəni elə eləməlisən ki, sən topu vuranda mat Kömək olmayasan. lazımdır qardaş. Da onu deyə bilərəm sənə. Vəssalam. Bəli, sən elə Burada eləməlisən ki, topu vuranda yeganə mat deyim də. Yo qardaş, bildim. Deməli 4 şah deyirsən qaradan 4. Aha, hə, hə. Şah verəndən sonra topu güzel. Şah versə bağlı, vəzirlə bağlı. Olar, o düz yerişdir, bəli. Belə deyirsən. Vəziri bir də, xana arxaya, şah. Vəssalam. düz tap. İndi burada nə etməlisən? Prosta açıb biraz elə bir səsində qırılma var. Ha, Həyəcanlı. Salam. Olar həyəcandan olur. mənim səsimdə. Həyəcanlı. Ola bilər. Matdır da bu. Yoxsa Yox, mat yoxdur burada. Hələ ki. internet səhv Hə, yoxsa. o da prosta hansı kod mu? Yəni internet temaları var. İnternet Matdır da temasını qardaş saldı. qoyursan asan sualdır. 4-dən mat verirsən də. Bəli, Şah D4-dən. D4-dən. 4-dən mat verirsən. Bəli. 4-dən mat. Arada bir çaşdırırsınız ey qız. Burada nə? Kələməyi kəsmək burada. üçün. Burada nə eləyir? Ağlardayıq. Nağlar. Ağlardayıq. Bəli, bəli. Ağlar. Top şah vurub vəziri götürmürük bəy. Bəli. Düzdürmü? Topla indi hardan şah verək? vəziri Buradan şah verək. götürürsən də. Buradan gör şah verək. Yoxsa- Hardan verək? 2 cür yer var da. C5-dən verək yoxsa D3-dən verək? Nə, hansını Yox, yox, verək? əlbəttə ki 5-dən verməlisən. Şah verirsən vəziri. Yaxşı, bu da belə oynayır. İndi vəziri götürürsən. Aha. Bundan sonrası maraq. Ondan bir dənə də peşkanı götürməliyik də biz, məcburuq da. Bu piyadanı, Hə, peşkanı götürməliyik. eləmi? Bunu götürək Də, deyirsən, Yaxşı eləmi? fikirləş. Başdan eləyim. Ya, yaxşı fikir. Yaxşı fikirləşdim, qoy görüm. Müəllim həmişə Sən istəyir. piyadan vəzirə çıxır. Yaman fikirləş. Bəli. Akif əl çəkmədi də bu sadə oyunu. Ha, 7-yə qoyub 7-yə qoy 7-yə. Fili apar B7-yə. 7-yə qoysan ondan artıq sonra o peşkanı vursan topu da vurursan, düşür düzdür? də, Hə, onun topu da düşür də. hə. Aha. İndi burada da qardaşım, burada ağlardayıq. Bir gedişə şah deyirik. Şah deyirik. Qara keçəcək, qaraya keçəcək. Qaraya keçəndən sonra nə qayıracaq? Qaraya keçəndən sonra nə qayıracaq? Çox maraqlı sualdır. Topla şah versək, keçəcək qarıya. Düzdür? Qarıya keçəndən sonra nə olacaq? Belə interesant oyun olur ya bu. Mən burada başqa oyun görmürəm. Müsiflər heyətinin köməyinə ehtiyac var. Nətər başqa yer görürsən? Topla Nə şah alırsan? vermək var. Sonra nə var? Onsuz top şah, Topla topla şah, yaşa topla verirsən, şah ya verir. qaçmalısan. Çünki fil istəyirsən topunu. Salam yaşa. Hə də Yaxşı top. topla məcburi şah verməliyik. Hə, Sonra? topla şah. Hə, sonra peşkan neydi? bir xod qabağa dən burada bir əməlli başlı iş oldu ya. Tema Düz da. fikirləşsən, düz fikirləşsən. Peşkan bir xod basıb şah deməyə şey eləməliyəm də onda. Bəli, bir xod qabağa verib bir artıq xod o bassa- topunu verməlidir də. Çünki mat olur. Fillə burada mat olur. Biz bilmirik. Topunu götürək də Hə, oyunu. hə, vurursan
Və götürürük. O qalıb Məcbur da, götürməliyik. Belə qalıb da, vurmaya bilərdik. Aha, burada özü maraqlı tema var. Çox maraqlı bir Getdikcə tema var. qəlizləşir də. Burada gəzləşdi, hə. Bu əməlli başlı. Burada bəlkə belə eləmək olar buna. Vəziri vuranda o da sənin vəzirin vurur. Heç bir effekt olmur. Vəzirlə şah deyəndə peşka ilə şah vursan mat olur. Vəzirlə şah deyirsən, peşka ilə vurursan mat olur da. Vəzirlə şah deyir. Hə, düz, Hə, düz, sonra düz, peşka ilə tamamilə vurursan düz, şah tamamilə vursan mat düz, olur. tamamilə düz. Bəli, İzahla deyirəm ki, tələbələr hamısı tamamilə düz dedim. ağsaqqalı Mən dedim bəlkə o gedişi İzahla 3 görməyəsən. manat, izahsız 2 manat. İzahsız 2 manat da elə mi? hə, izahla demək lazımdır ki, gənclərimiz öyrənsin də biz ola Bu bilər. görə ki, gənclərə bu görə növbəti sual hələ 3 sualım Deməli- var. Hələ 3 sualım var. Bu görə gənclərə 3 sualdan sonra Dondu, dondu neysən? Axıra yaxında donuruq da görə. Yanvar Hə, ayıdır, qardaş, bu da elə olacaq. Qardaş, bu da qəliz oldu. Burada Nə oldu? Hamısı gəlir. uzağı bir Sən peşka hamısı götürdük gəlir. də artıq. Hı? Yox, fiqur götürürsən. Burada başı fikirləş. Mən tapdım. Figür götürdülər. Tapdın. Nə götürdülər? Vəzir deyib. Atdı. Şah deyib bax o sənə. Vəzirlə şah. Bildim də şah deyib. Sən məcbursan. Sən bir dənə xodun var da indi hələ ki. Yəni o bir dənə variantdır. Şah deyib vəzir. Bir neçə kodu var. Məsələn, Belə topu danışaq. F2-yə də qoya bilər, şahı qaça da bilər, vəzir müdafiə də edə Topu bilər. F2 olsa Vəzirlə vəzir gedir. dəyişir. Axı, yəni deyirəm. Vəzir gedir, burada şah deyil. Bizim yeganə yolumuz bizim vəzirimizi vuracaq. Biz heç nə edə bilmirik. Vurmalıyıq, sonra peşkan vurmalıyıq. Başqa kodumuz yoxdur axı, nə var? İndi vəziri vur Güzel. bir dənə hələ ki. Vəzir yox, hələ ki yox. Vəziri vurur. Vəziri vuraq yoxsa nə var Ağakif? Nətər deyirsən? Nətər eləyir? Gənclərə bir dənə şey Şah deyək, verdik Əhməd. də, vurma. Gənclərə yox, İzahlı vurmalıyıq şəkildə qardaş, bu gənclərə başqa yolu yox. İzahlı Vurmaq şəkildə lazımdır, qardaş, deyil. belə deyək də. Məcbur onu vurmalıyıq. Niyə Doğru, şah məcbur deyil? vurmalısan Başqa bir da, kodu burada- kimsə bilirsə desin. Bu xod, bu birinci Məcbur. xodu o Məcbur vurmalıyıq. variant yoxdur. Bəlkə ola bilər topu məsəl üçün qavana da qoymaq olar da, F3 eləmək olar da. Məsələn, Yox, bunu şahı eləyə ver bilərik bax. də. Qardaş, mümkün yoxdur. Sən mümkün yoxdur. Burada bax Bəlkə çıxış belə yoxdur. oynayaq. Burada tələbələr yox da vəziri vurursan, sonra top deyirsən, atı götürürsən də. Top deyib atı Top götürsən. deyirsən, bəli. topu çəkirsən, ata hücum edir. Topa götürsən, ata çək. Atı vurursan, Tamam. sonra qardaş. 2 sualın qalıbdı bu görə. Hə. AGA 5000 beğeni yaptı. Ambulans lazım. Təbii 2 sual. İndi bizim Ha, so. ağlardayıq da biz. Burada da 2 xod. Hə, 2 Biz ağlardayıq. Bu çox qəşəng oldu. Deməli, bu çox qəşəng oldu. Bu sıxıb içəridə tutursan da mata. Düz deyirəm, yoxsa səhv deyirəm. Bunun 2 topu var, bir xoda mat edir. Bir xoda mat Sən 2 xod, sən 2 xoda mat edirsən. O bir xod eləyir, sən 2 xod eləyirsən də indi. 2 yoxsa 3, sən də 2 3 xod. Mən 2 xoda 3 xod. 3 4-cü Mən- xod. Mən belə edirəm mən. Mən şah deyirəm, o gedir girir dibə. Mən bir dənə də şah deyirəm, o gedir şey. Bax indi mən bir dənə şah atla versəm, o gedir girir dibə. Sonra o birisi ilə də şah deyirəm, o sıxılır da, məcbur da atla vursun, topla vursun. Ondan sonra biz topla şah verib mat edirik. Şah versən, vəsə, mat. Bəli. Bir dənə sualın qaldı. Akif. Deyildi. Axırıncı da qəliz qoydu təzədən. Nədir belə?
gücləndirir. Eşit. Ağlarda. Ya, burada Hə, qəliz bu idi. lap asan. Lap asan. Donald lap asan. qəliz idi be. Niyə? Bu deyirsən qəlizdir. Yo, indi burada bir sən nə etmək lazımdır? Nətər eləyir? Bunu vurduq, bunu vurduq, bunu vurduq. Top. Burada vəziri qurban verib. Vəziri qurban verib. Vəziri qurban verib. Sonra o biri topu vurub şah versin, bir də şah versin, 2 topla qalsın, üstünlük qalır səndə də. Düz demirəm. Sən də vəzir qurban verək. Vəziri qurban verir, topla vurur. Düzdürmü? Biz o biri topla şah veririk. Aha. O biri topla vurub şah deyirik. O keçib qabağa, bir dənə də şah deyirik. Mat olur. Bəli. Əslində mat olur. Yox, mat Bəli, olmur, hə. amma şeydir, kitab. Vursa, Nə? vəzirlə vurur onu peşkanı. Peşkanı vurmalısan. İndi o birisini vurursan, aysa vur. İndi o birisi ilə bir dənə şah verəndə, dən. Onu qutar da, həyəcanla. Əla. Gördün də O aldın. birisi- Axır ki Akif Uşaq. imtahandan keçdi qadın. Axır ki imtahandan keçdi Akif. Təbii, axır ki kursdan keçdi. Tələbələrə uğurlar arzulayıram inşallah. Bəli. İnşallah. Hamınızı öpürəm inşallah. Sağ- Mat yoxdur orada. O Mat iki yoxdur, amma topla üstünlük qalır, var sağ idi. olsun. Üstünlük var idi. Üstünlük. Oradan da üstdən Üstünlüyü piyadaları özdə dənləyir. şeydir, yolları tutursan axı. Bəli, tamamilə düz, tamamilə Hepsi düz. sağ olun qardaşlar, Sağ ol. Sağ olun. Sağ ol. Sağ ol. Haldın qoşulmaq istəyirsən ki, sən. Nə ya Haldın qoşulub, Haldın bizim temamızı həll eləyir də. Başqa cür mat olurdu. Başqa cür orada mat yox idi. Mat olmur, prosta bir top vəzirini götürsən bir dənə topla qalır. Salam qurban, salam. Hətta vəzirini götürürsən, artıq 2 topla Vəzir oradan götürsən, yuxarıdan bir dənə top çətinə qalır. salırsan da. Hə, aydın, buyur. Hə. Niniola nədir qadın? Mat olanda bəli, tapacağın özü görsədir. Niniola, mahnının adı odur. Buna da 300 at. Ben yani enteresan. Bütün de Niniola nədir? Maradona zad nədir? Bu nə enteresan? Bu nədir qadın? Rapala. Bu nə enteresan mahnılara qulaq assan qadın. Bunlardır. Klipin başlanğıcından bilir ki, nəsə əsəl Afrika. Hə, tez keç oradan uşaqlar var. Yaxşıdır. Şeydir, saysızım gəlirəm. Sonra Haldun qoşaq ki, Haldun neyini sənin qoşulub Haldun qalan. Onsuz da sən məsələni həll eləyən adamsan. Ha? Qoşaq sən. Yaxşı, gəlin bir dəqiqə. Bu CS:GO-mun Blitz oynayanlar var ya, yaman əjdaha kimi oynayırlar ha. Deməli, xalsız oynamaq istəyirəm, əlimi örgəşdirmək istəyirəm mən Blitz-ə. Yaman oynayırlar, uda bilmirəm. Fikir veribsən CS:GO-da. Girirəm orada xalsız şeyə, sağda. Xalı çox olanlar zəif oynayır, xalı az oynayır, əjdaha kimi oynayır. Tutuzdura bilmirəm. Bir də Gambitsa da oynayanda xalsız qoyuram ki, görüm nətərdir. Tutuzdura bilirəm Gambiti. Məsələn, bu sınaqdan keçirmək istəyənlər də bildirim nətər. Bullet oyunumu bu gün təyin elətdirdim. 5 oyun oynadım. 1800 neçə verdi. O da uduzudum şeydi. Blitz hələ risk eləməmişəm. Blitz də çünki çox çıxır. 50-60 xal çıxır. Hələ yəni o reyting təyin olunmur da bildirim nətər. Düzdür 5 oyun oynamışam, amma ondan sonra oynamamışam. Yalnız xalsız oynayıram. Çox güclü oynayırlar, yəni CS:GO-nun Blitz oyunçuları. Hələ ki xalsız oynayım, biraz əlimdə o sürətli şahmat örgəşirim sonra. Qoyduğu Haldun nə deyil?
Haldun deyən işdəsən. Salam axşamınız. Salam işdəsən deyən ha, Haldun. Yo, proyektdir. Burada maraqlı mat var. Prosta onu tapmaq lazımdır abi. Vəzirlə piyadanı vururuq, o haşdakı piyadanı. Bəli. Sonra da atma. Ha, şu vəzinlə vursan şahdır ha, mat olur. Fildora baxır. Burada nədir? Hə. Deməli indi biz qaralarda buz kod edirik. Atla Oluf ki, şah heç. verək. Atma şah verək. Ya verməyək? Bilmirəm. Biraz olur. Verək, verməyək. Demək yox da mənə. Yo. Deməli atla Atla şah verək. Burada maraqlı oyun var məsəl üçün. Mən deyə bilərəm. Onun üçün maraqlı oyun var. Yəni biraz nətər deyimsə, çertyoj qurmalısan da, o çertyojla belə deyək də fiqur qabağa düşsən, belə deyək. Məncə at E2 olsa oradan nəsə çıxacaq. Atla vursa topu keçəcək. Vəzirlə vursa vəzir falan. Sən istirahət gedir. İstirahət desək, başlayır Fransız xalqı çəkir. At. Yox qaqa, bunu vursa, sonra da atla şah verib vilkə eləyirsən. Sən neyəsən qeydə imkanlara qoşulursan? Bırak, get işində. Sən viskini iç qaqa, oradan da özün fasilə vaxtı yaxınlaşarsan. Bu aradadır, can bu aradadır. Kim dokuyam? Aldım kim dokuyam? Şanssız. Aldım hələlik qadın. Adnan üçün səs deyil bu, məncə. Adnandır da, Bir də şanssız. qoyun, bir də qoy, hə, içəlim arkadaş o mahnı deyil mi? Ha? Hə, də odur. Ha? O mahnıdan elə bil, ha? Aldın tapanmadın da qadın, tapanmadın. Temanı tapan. Hə, belə yerdə at vaxtıdır, yerdə. Viskini iç saçıcı otlarına kadar. Neyse, temalara fikir ver. Fasilə vaxtıda yaxınlaşarsan indi. Aldın. Aldın səsi getdi bir yolla. Rafael salam qadın. Aldın Hə, yox, 10 yazdım sağ, aldın qalın biri başa. Sən bilirsən də sevimli tələbələrin 2 yazdım ki. 10. Sonra söhbət eləyərik. Bu kimdir? Bu nə dilindədir bu? Ha? Bu nə hərflərdir? Özbəkistan hərfi. Salam əleykum. Salam əleykum. Terörist ot deyir. Eşidirsiniz? Ha, sən terörist səs baxışın. Yunus'un yoklara bak. Yunus'un yokla bir bomba dolar üstünde. Adın nədir qadınım? Bu nə hərflər diyor sen qadınım. Adım Nahid. Beş nə Nahid? Buyur. Qədim Şumer dili diyor. Qədim Şumer dilində yazır. Buyur Nahid qadınım. Buyur. Tez sələsi bir üçdən sonra çağırıb çıx gedəcəm. Bəsə bombaladan oxşuyur. Canlı deyini 4 dənə görsənə bilən var. Bilmirəm qadınım. Çox içmisən də ona görə. Hə, olar. Şahı sol Hələ aşağıya 4 dənə, gəl. hələ yox, hələ 4 dənə görünürsə də, hələ çox içmir. Biraz da içsə görsən Biraz da içə miyim? bilərsən. Hə, az içsə hələ 4 dənə görünür. Biraz da içsə lafı canlı görünməyəcək. Ağlarsan. Niyə? Nahid. Şahı sol aşağıya gəlsə məncə. Məncə Şaha o- hara bu? Bura gərək deyirsən? Aha. Bura gələndə nə olur ki? Yəni o aşağıdakı piyadaya Mən məsələn doğru bura gəlsə o da gedəcək. şahın bura salacaq da. Sən də o da sənin piyadanı götürəcək. Belə bir iş var burada. Ulan,
Oyun sonu həmişə maraqlı olur da. İndi sən nə oynamalısan bunu? Və sən belə oynasan, o girir bura. Sonra təzədən sən bura qayıda bilmirsən. Təzədən geri ya buradan qayıdasan geri. Ya bura qayıdasan, ya bura. O da sənin piyadanı götürür, sonra bunu götürür. Yəni gedişdə sənin odur. İndi sən elə eləməlisən ki, gedişdə odasan həm O də gəlməsə bir dənə gedişim qalır da digər piyadanı qabağa çəkmək. nətər Şahı eləyir? geri çəkə bilərəm. O da səhv gediş var. İndi nətər eləyir, ay? Şaha hara gedir? Mən digər piyadanı çəkək qabağa. Nə? Tam bilmədim. Bunun qabağa verək Digər deyirsən. piyadanı. Hə. Bunu deyirsən qabağa. Yox, gələn şeydə görüşərik də. Hə, bunda alındıra bilməli. Bura olmalısan. Sonrası nə gəlir? Sonrasını bir dənə Piyadanı fikirləşir. vurur. Sonra şahı təzədən qaytarırsan şahı öz yerinə. Hə. Sən artıq bunu oynayırsan. Bu artıq şahını çəkməlidir, bildin nə? Gələn semestr. Ya, biraz məşq elə. Gələn şeydə görüşərik. Özünə fikir ver. Sol. Yəni, dvoşniklər yolunu. Çox qısa çəkdi, çox qısa elədi. Tez-tələsik yola verdik. Salam aleyküm axşam. Aleyküm, nətərsiz? Görəcəm sizə. Sağ ol. Birinci özünü təqdim elə. Quliyev Siyavur. Elə bir keçən ayda var idin sən, ha, Siyavur? Yox, mən birinci dəfə qoşulum. Birinci səfər qoşulanlara bir dəfə şans verdik də. Hə, çox sağ. Səhv Belə tapma. videolarınızı izləyin. Birinci qoşulanlara 2 xod hədiyyə. Çox sağ olun, var olun. Bir dənə səhv tappa da elə. Bir dənə səhv tappa hədiyyə. Hə, buyur. 2 dəfə dalbadal xod eləyə bilərsən. Yəni bu sahə mümkündür. CS:GO-ya lisensiya yazdım, dedim mümkündür. 2 dəfə dalbadal elə. Rəqib gediş eləmir. 2 dəfə dalbadal sonra özün qalır. Nə üçün? Biraz da kömək eləsəniz süper olar. Kömək Vilka var Olur. burada. Necə? Fikirləş də. Köməklik deyəndə bəli. Yıkıva. Vilka şirin. Vilka yəni çəngəldir. 2 qat zərbə deyirlər ona. İndi sən hansısa bir fiqurundan rəqibin 2 fiquruna birdən hücum eləyirsən. O deməkdir. Bildim. Başa Bu da açıqlama. Çox sağ olun. Yəni sən hansısa bir fiqurunla rəqibin 2 müdafiəsiz fiquruna hücum eləyəsən. Salam cəmi. İndi sən orada hansı fiqurunla rəqibin 2 müdafiəsiz fiquruna hücum eləyirsən? Onu tapmaq lazımdır indi. Bəli. Birinci səfərində mən sənə kömək eləyə bilərəm. Yox, özün tapırsan. Bəzənlə F5. Yəni götürməlikdir bu. Bəli, topu götür. Burada nə edirsən? Burada. Maraqlı sualdır. Mənə gəlib təxminə düş. Bu yaxşı MMM dili İsmail 5000 beğeni yaptı. Bu biraz doğrudan çətin sual. Baba sağ ol baba. Hə, bildim. Fil qabağa düşürsən. Burada bildim. Belə mi olar? Topla filini alırıq. O Nə məcbur alırsan? topla vurur. Nə tər eləyirsən? Atla, atımızla filini vurur. Aha, Sonra o məcbur vurmalıdır topu ilə. aha. Bizdə sağdakı topla onun vəzirinə hücum edir. Ağlamaz. Peki topla vurmayacaq, vəzindən vuracaq. Vəzirlə vursa, bizdə topla vurur vəzirin. Aşağıdakı topla. Narahat deyirsən, atla filini vuraq.
Atla film vuraq birinci. Bəlkə ondan da yaxşı gedişim var. Bəlkə fikirləşirsən. Məncə ən optimal gediş məncə budur. Məncə ən optimal gedişin də var. O da topla vurdu sonra. O da topla vurdu. Məndə Fiqur dəyişirsiniz də bəs. yox, məndə A-da oldu. Yo A8-dəki topu ilə qoyuram D1-ə. D1. Deyəsən atla bunu vuraq da, deyəsən elə. Bəli, bəli. Atla bunu vurdu, o Təkələ topla birin- vurdu. Vəzirlə topla vəzirə hücum elədin, girdi arxasına. Yəni fərq Mən də eləmir. topla vururam. Bu Topla səhv vururam. gedişdir. Birinci bu gedişi eləmək lazımdır qadın. Ha, elə. Bunu vurursan, hə, bax bunu. İndi görsən vəzir qaçır. Çünki Kəsin. vəzirin qaçsa sonra onun topunu vurursan. Topunu Ha. vurursan. O topla topu Ha. qaytaranda artıq sən onun atını filini vura bilirsən atla. Çünki orada da fiqur qabağa düşsən, bildin nə tə? Ha, başa düşdüm. İndi bir dənə səhv tapmaq şeyin var idi də, bayaqlarımın da xəstədir. İndi burada sənin öz bacarığın. Burada da belə bir şey var. Vəzir topunu vurur, vəzirə çıxır. Burada məncə D piyadasını qabağa çəksə, şah veririk. Ola. Sonra vururuq piyadanı. Və məncə bir dənə də topla şah veririk. Və top C7. Niyə topu götür də, neysən deyə. Topu Ha, onu götürəndən görmədim. sonra, bax topu Görmədim götürəndən sonra, qulaq assan, topu götürürsən, piyada vəzirə çıxsa yenə topla ya fillə götürürsən də. Hə, diqqətsizlik. Birinci səfərin idi, heç nə olmaz. Gələn səfər diqqətli olarsan. Yaxşı? Oldu, çox sağ olun. Sağ ol. Sağ olun, gecən xeyir. Sağ ol. Ki, otur ki. Maraqlı mahnılardan Aydanın maraqlı mahnılarından keçdik. Öz mahnılarında. Yüngülə qoymusan sən, yoxsa nədir? Orada var Yüngülə, plus 600. Hə, çox yüngülə Plus qoymuşam. 600 var o. Çox kolaya Çətin qoymuşam var o. da. Hə. Plus 600 topa bilməzlər axı. Plus 600 üçün gərək bir yarım saat fikirləşəsən. MM07. Salam aleyküm, bəli, buyurun. Nətərsiz? Axşamınız xeyir. Çox sağ olun. Hər vaxtınız xeyir olsun mənim. Siz necəsiz? Salam. Danışığından. Deməli burada topu vurdu zaten sizə. Birinci özünü təqdim elə də qadınım. Birinci özünü mən dəftərə kitaba nə yazdım? MM07-yə qoyuram. Adım Əli, Əli Piriyev. Familiyanın ehtiyac yoxdur. Elə dedim bəs eləyir. Qəşəng də familiyan var. İndi burada bunu tapdıq da, deməli fili vurursan. Keçdik bunu. Bəli. Burada Oxuyan tələbədir. Bax, oxuyan tələbədir. buradan şah versək, yəni vəzirlə G6-dan. Mənə baltanı hazır elə. Baxana, jelatin itiləmişdik də biz dünən, eləmi qadınlar? Dünən itiləmişdik jelatin. Vəzirlə Y6-dan şah veririk. Vəzirlə Y6-dan şah veririk, sonra nə olur? Sonra oradan da şah veririk. Oradan topu götürürük. Hə, deməli vəzirlə Y6-dan şah verdik. Buran nə varsa qadın. Sonra nə var? Sonrasında atı götürürük. Şeylə, yəni Y ondan atı götürürük. Sonra topu götürürük. Topu götürək də deyirsən. Otur əli, 2 aldın oğlum. Oğluma bir bura qədər yaxşı gəlibsən. Görmüsən ki, atı, topu o biri at atı. O biri atı. Görürsən, ona görə də qalan alım. Fasilə vaxtı, əli, fasilə vaxtı bir dənə aldın indi keyflidir. Amma belə işarələrlə deyəcəksən nə etmək lazımdır. İşarələrlə deyəcək. Aldın bir dənə o böyrə bir dənə stəkan qoyarsan, imtahandan sonra özüm gələcəm də qalanım. Sağ ol əli. İmtahandan sonra özüm risk bu dəqiqə gəldim, aldım. Bir dənə də stəkan qırağı qoy. İbrahim nə varsan qadınım? Deməli, nə varsan?
Kimdir bu qoşulan? Qadınım. Bunu sürət sənsən eləmi qadınım? Bəli. Vay Şanslı. Aşağı. Salam. Nüsrətin səsindən qalem var gəlin o. Qaz verəndə səsi gəlir bax o da. Hiss olunur ki nəsə. İmkanı tələbədir. Gediş ağlarındır. İndi ağlarım burada. Ha, bəs lan, bəs deyil. Mən canlıma qoşulan hamısı deyir kasıb uşağı. Profil şəklinə də girsən ki, ən azından bura bu sürü. Qoy görək, nə var? Mən də birinci dəfə qoşdum. Yəqin ki, Nə deyirsən, bir an sağda bir dənə səhv vermək şeyi verək də, yəni şansı verək də, Nüsrət. Yox, heç onu da verək. burada atla, deməli, atla, atla şah versək, Atla şah vəzirlə versən, vuracaq, vəzirini alacaq. Vəzirini alacaq. bəli, mat olur da, mat olmamanın qabağını almaq üçün. Yəni, vəzir verməlidir də. Ya bundan var ya, gəldi buradan şah verir. Fillə vurur. Buyur, buyur. Deməli, şah verir bizə, qaralar. Bəli, fillə şah verir bizə. Atla vursaq, topumuzu götürürlər. Atla vursaq, toxumuz da götürür, bəli. Götürür, ha. Prosta ondan sonra bizim maraqlı gedişimiz var da. Bəli. Atla vursaq, deməli, top götürür. Biz də top götürürük. Sonra o mat edir, yox. Elə olmur. Atla fili vursaq məsəl üçün, o da bizim topumuzu götürür. Və indi ondan sonra fikirləşmək lazımdır ki, o da biz ondan sonra biz topu götürsək, biz topu götürsək, biz mat topu oluruq. götürsək mat oluruq. Bəli, indi tema var da burada. Şahı qaçırmaq mümkün deyil. Şahı qaçmaq yoxmuş. Şah bir evdə hərəkətsizdir. Atı filin qabağına da vermək mümkün deyil. Topla vursaq. Yine də matdır. Ona görə də dostlar, nə eləmək lazımdır? Tappacılar eləmək lazımdır. Gəl sən bunu tapa bilmədin, mən sənin yerinə tapım. Bunu vurursan, bunu vurur. Atla şahı verirsən, təhdid eləyən at topunu götürdük burada, gördün? Gözəl. Bəli, indən sonrakılar çalışır özünü tap. İndi bir gedişə matdır, tap görək. Hələ ki şah verib, şahın qabağına alaq sonra. Tamam. Topunu saxlayır. 2 gedişə mat eləyəcək. 2 gedişə yox, daha doğrusu 3 gedişə. 3-cü gediş mat eləyirsən də. Figurunu götürüb. Birlə topunu alırıq. Digər topla da şah yox, şah versək bir alır. Hə, o tərəfdən alır. Ya, oradan da aşağıdan. Hələ buradan versən mat olur da, 3-cü gediş mat. Burada deməli, ağlar bizim. Ses başdan ayağa haqsızlıqlarla doludur. Niyə? Bir geçişə mat edir. Bu maraqlı işlər var. Bir gedişə, yəni filmi götürür. Y2 fili ilə vəzirə Ememendeli hücum İsmail eləmək olar. 5000 beğeni yaptı. Y2 filindən vəzirə hücum eləmək olar. Sonrası nə olur bə? Ondan Sonrasını sonra görürsən. sonrasını da bir dəqiqə. Sonrasını atı vura bilmir. Vura bilmir. Sonrası da aydın məsələdir. Qaçmalıdır, fili götürürsən. Hə də. Birinci onu eləyək. İndi Ha, o biz da mənim neyək? vəzirim. Vuraq bu vəzirini, yoxsa nə tər eləyək? Onun vəzirini vursaq, o da bizim vəziri vurur. Maraqlı. Bizim duşumuz nə olur? Ya dəyişirik. Yox, biz onun vəzirini vurduq, o da bizim vəzirimizi vurur. Qabağa düşürük.
Fil götürüb qabağa düşürük. Sağ ol. Ali düşsən də. Bəli. Fili götürsən. Bəli. Burada nə var? Burada. Qabağa getsək. Deməli, Hal-hazırda- D-dəki topumuzu veririk D7-yə. D7-yə. Şah ver. Şah verildi. Şahla götürək vəzir. Vəzir şahını götürmək olmur axı. Vəzirimizlə götürürük vəziri. Vəzirlə götürək yaxşı. Bunu götürdük. Sən onu aldın yazdı. Axır ki yazdı aldı. Bu görə deyəsən elə bir biraz ayıldı. Ha? Davam elə aldım. Davam elə. Qadanım. Davam elə. Neysən şahzad neysən də davam elə sən. Keyfdə damaqda. Nətər eləyə indi burada? Bir dəqiqə. Sürət. Peşka ilə filə hücum eləyək. Piyadaya Nə olur piyada ki, ilə bu? filə deysən, hücum eləyək deysən. Ona nə olur ki, Hə. piyada ilə filə hücum eləyəndə? Peşkanı alsa biz də vəzirlə filə alacağıq. Amma yox, sonra mat olacaq. Onu da fikirləşək də. Bəli. Fərqdir. Deməli. Bunu vurduq. Topla filini alsaq, o da bizim topu alacaq. Şah verəcəyik. Bizim şah verdik. Qaçıqdır. Burada ən görünən kod nədir məsələn? Burada şah vermək dediyimiz vəzirdir. Hə. Şah verək və şahı qaçırdacaq. Sonra Şah verək yoxsa verməyək? Verək. Sınıyaq da indi birinci dəfədir qoşulmuşam. Yəni növbəti Yox, sən keçəcəm. şansından istifadə elədin. İndi sənsən. Aha. Şah verdik. İndi buradan danışım, fikirləşmək lazımdır. Bundan danışısı çox maraqlıdır. İndi onu fikirləşmək lazım. Hə. Topla piyadanı vuraq. Hələ bunu vuranda top İndi boşda top qalır vuraq. da. Sən onu vurursan şah verirsən, arxadan piyadaların bir-bir figurlarını da dənləyirsən, həm film Nefəsini istəyirsən, çəkdim, həm 6 dənə. bəli, 6 dənə. Məncə təzə başlamışım tutur. Hı? Təzə başlayan üçün məncə yaxşıdır. burada da yaxşı. Olar, olar. Burada da yaxşı gediş var, Deməli. bəli. Aydın. Səndir. Mən gətirdim. İndi sənsən Deməli. burada. Bir dənə elə bir nəsə elə bir tema eləyirsən. Ondan sonra temalar başlayır. Deməli qara bizik. Burada elə bir o temanı eləyirsən. Ondan sonra da Atla. başqa bir tema var. Atla şah verək. Hardan? Bir Yox. dəqiqə deyim sizə. Versin. Nusrat, atlan Doğru. şah vermisən. Elə bir 7 aldın da Nusrat. Fili məncə vurmalısan, fillə piyadanı Fillə vurmalısan, vur, sonra ya. atlan şah verib vilk eləyirsən. Yəni o bir kanı fikirləşirdim əslində. Prosta Bəli. Niyə mən bir atmışam əsli belə? fikirləşirdim də. Atlan şah versəydin alınmır da, onu Hə, tapmadan nə olur, şey atma var, şah da topu vermək götürməlisən. olar. Orada əslində oyla da öyrənmək olar. Yəni görünən burada gediş nədir? Bir bu. dənə onun analizinə baxa bilərsən. Hansı nətə girirlər ona? Dala, Hə, belə. belə bir o dala qayıt, analizə budur. bas. Budur, budur. Mən buradan Atla hardan atma şah verir? verirəm. Buradan Dala- deyirsən, Dala hə? qayıt ha. Yox, yuxarıdan. Buradan Şah, hə. analiz Şah nətə sonra girsən. piyadanı vurursan atına. Yaxşı. Analiz Analiz nətə eləmək olur. Buradan şah verdin, nə var ki? Hara gedir ki? Atına Oradan şah gəl. verirsən, sonra piyadanı vurursan. Yox, o da sənin atına Yox, gəl piyadanı axı yox, şah. atla piyadanı vurursan. Buradan gəldin Yuxarıdakı belə. piyadan. Bu da şahla sənin Salmaq atının olar üstünə orada. gəl axı. O piyadanı şahla Bildin də o gözləyir. piyadanı vurursan, şahla vurursan, fillə şah verirsən, topu O götürürsən. da olar, hə. O da olar. Prosta O da qısa bir yolu şey budur da. Qısa yolu budur. Nə bilim Burada mən qısa elə eləyirsən. daha
O da olar, o da olar, o da olar. Elə daha rahat. Mən üçün elə daha rahat gördüm ona görə. Bu da olar, bəli. Bundan sonra Orada o çi piyada götürürsən də, bayaqçından. Bayaqçından fərqli olaraq 2 piyada götürürsən. Bayaqçında 1 piyada götürdün, indi 2 piyada götürürsən. Sən dediyin kimi olanda. Hə. Nüsrət, bunu da tap, bəs eləyik. İndi burada birinci, ikinci vurmaq deməli var. Birinci nəyə vuraq, ikinci nəyə vuraq. Burada bu işlər çox Çok oldu. Deməli, peşkanı götürsək atla. Bu da atla vursan. Yox. Birinci fili vuraq. Fillə fili. Bəli, bundan birinci fili vurduq sonra. Bundan sonra vəzirlə matdı da. Hədə şah verib mat aldı vuruşu. Buradan vəzirlə şah verib mat aldı. Yox, birinci atı gəlir götürəsən sonra. At gözləyir oranı, hə. Burada atla peşkanı götürüb atına hücum. Yox. Sən o atını topla götürməlisən. Yox eləməlisən də. Yox elə onu atın sən. Gələn dərs, gələn. Bəli, topla atı vurursan, yox, topla atı vurursan, o vəzirlə vursa H7-dən matdır. Şahla vursa artıq atla açıb şah verirsən də, bildinmi? Hə, aydındır. Gələn dərs görüşərik. Gələn. Təşəkkürlər. Sağ olun. Rafaeldir da bizim həmişəki. Gözəl şəkildə. Bu görə Rafaellə var. Deməli, bundan sonra bir nəfər də şey eləyirik, bəsdir məncə. Rafael nətərsən qadan qalır. Rafael bu görə qoşulana kimi bu görə qapını aça bilmir elə tələsmə bu görə. Bir daha sonra axırda qoyarsan o çətini var. Mən bir daha yoxdan görüm. Çətində oynaya bilərəm. Çox bir-iki daha tapa bilərəm. Ya. Tapmaca xalı neçədir ümumiyyətlə bənim? Eləyirsən heç tapmaca yoxsa yox? Neçəsdə 2800 zad var. Neçəsdə eləmi? 2800 babaq. Mən 2300 nə qədər. Chess.com-da 2900 idi. Mən birdən elə bir tapmaca xalımı saldılar aşağı. Chess.com-da mən 3000 nə qədərsə eləmişdim. Sonra aşağı. Sonra saldılar aşağı. Mən səsim gəlir. Hə, indi gəldi. Salam əleykum. Salam, necəsiz? Bayaqdan danışıram, öz-özümə salam verdim. Ayman sənə də salam verdim. Bayaqdan biraz yüngül içiriyəm. İndi gəlirsiniz. Yüngül varı. İndi gediş sənindir də, Rafael. Qadan. Baba sağ ol, çox sağ ol baba. 2 böl, 2 alan çox da mənim sinif yoldaşım. Hə. Deməli burada nə edirik? Burada piyada ilə şah veririk. Qaralar bizdədir. MMM'deli Piyadayla İsmail şah 5000 verək. beğeni yaptı. O bir şey fikirləş, piyada ilə şah verdin, gəldi H6-ya. Sonra nətər eləyəsən, orasını da fikirləş. Ha, Rafael. Fikirləşirəm, maraqlı sual verir. Ondan sonra şah verəmi sana? Piyadanı vurub verə bilirəm, prosta vəzir. Piyadan vursan vəzirlə vurur da. Hə, vəzir var da orada. Buna qalız oldu. Ya mənə qalız gəlir, biraz başım işləyir. İndi maraqlısı odur ki, burada sən 2 gedişə matdır. O 2 gedişlik matı da atmalısın. Mən 2 gedişə mat eləyə bilirəm. Burası indi hansı figurdan başlamalısan onu İndi tapmalısın. o nədən? Piyadadan başlayaq, topdan başlayaq. Bəlkə şahla şah verək, nə bilim, indi özünü fikirləşdir. Şahla şah vermək olmur axı burada. Olur, bəzən olur. Əlin dilində olanda olur şahla şah. Məsələn, Haldun şahla şah verə bilər. İstənilən alır. Yox, bu şahlar çox aralıda. Şahla nətər şah verir? Şah biraz uzaqda deyil. Hə.
İndi hansından şah verək qaqa? Rafay, qalana. Və yenə ya görsən Topla ipucu verdim. topla şah versə yox qabağa gələnmir. Düzdür, heç də eləyə bilmir. Məcbur Topla şah versək bura şah girəcəkdi. versən Və iki topun arasına adam girəcək. çünki qabağa gəlmir. Topla şah verdi orada. İndi neyniyək? Burada da soldakı piyada ilə şah versək, hara Hə, soldakı Yağmur piyada mat ilə olur. şah versən mat olur. Şah verib mat olur. Bəli, bəli, bəli. Ha, bu da mənim. Burada biz ağlarıq, düzdür. Bəli. Bu da maraqlı. Həqiqə maraqlıdır. Bir saniyə. Biraz gözüm də zəif görür. Burada mən sənə deyim ki, mat yoxdur. Fiqur qabağa düşürük. Bax, ipucu verir. Burada nağdı vurmaq olar da o zaman ya. Hı? Burada atı vursaq heç də eləyənmir bizə. Piyada ilə atı vurduq. Yalan Vura atını bilirik. vursan, o da sənin atını vurur, məsəl üçün. Sonra nə edirsən? Sonraşıları fikirləşirsən ya. Atla vəzirinə hücum eləsəm nə olur? Atla vəzirinə hücum eləsən, götürür. Fillə götürür. Biz də vəzirlə onun filini götürürük də. Yox. Vəzirlə filini götürəndən sonra təzədən onun atını götürənmirik. Niyə atın vurmaq olmaz şey üçün? Verib də altında rahat. Bilməm, fikirləşsin də, deyirəm bəlkə başqa gedişlər var da. Mən elə gördüm sən mən biraz orada ancaq piyada Nə ilə deyirsən? Piyada ilə atı vurmağı deyirsən? atı götürsə tutalım. Sonra. İndi. Fili gəldi, düzdür. Biz təzədən piyada ilə vurub vəzirinə hücum eləyirik. Piyadasını vurub vəzirinə hücum eləyirik. Piyadasını vursan vəzirinə hücum etsən fillə vurur axı. Ya da ki fillə filini götürürük. Fillə filini götürdük də, düzdür? Artıq o piyada ilə piyadanı götürsə sən fillə şah versən mat olur da. Düzdür. Hə, indi denən görə Burada da figur yatır. hə, burada figur da var. Bir saniyə baxın. Topla tutalım filini götürdük. O da bizim topla biz elə bir topla onun filini vursaq tutalım. O da topla bizim topumuzu vurur. Aha. Sonra biz onun atını da götürən birik, vəzirini də götürən birik. O tema bağlandı. O getdi. Qısa bir yol deyim. Biz rəqibin atını götürə bildik. İndi sən oralarını fikirləş. İpucu da kömək məqsədi ilə. Atını götürə bilirik. Bəli. İndi sən o çertiyoj qur beynindəki biz rəqibin atını götürə bilirik və nə tər götürə bilirik. Burada rəqibin atını vəzir götürür, piyada ora baxır. Bir saniyə tapacam. Tərpətməsək vəzirimiz gelir. Mütləq halda biz vəziri tərpətməliyik. Bəli. Tutalım ki, vəzirlə Salam, şah salam. verdik burada, düzdür. O da şah verdik. Vəzirlə vəzirimizi götürdük. Piyada ilə o vəzirini götürdük. Atını yenə götürənməliyik axı. Gəl belə eləyək də, Rafay. fiqur 5 baba? yazım, gələn elə bil ki, dərs qoşularsan yenə. Ha, 5 yazıram. Amma bunun bir dənə köməkliyi elə də. Tutalım burada atı necə Burada nə götürürsən? edirsən qadınım? Vəziri Vəziri vurursan, vurursan, atla vurur, atla topla vurub şah topla verirsən. şah verirsən, vəzir atı götürürsən də. Gördün mü? Düzdür. Mən düzdür. Bir Mən fiqur prosta vəziri vurmağı geridəydi. heç bir halda düşünmədim Hə. də ona görə. Bax görürsən bir fiqur geridəydi bayaqçında. Rəqib bir fiqur qabaqdaydı da bizdən, düzdürmü? At qabaqdaydı. Amma biz bunu vurmaqla artıq fiqur eyniliyi oldu və o pozisiyanı da ələ keçirdik, həmçinin də onun piyadasını da istəyirdik.
Gələn semestr Təşəkkür görüşərik. edirəm. Sağ ol, sağ ol. Sağ ol. Təşəkkür edirəm, minnətdaram. Rafael Rəhmət, öz çox sağ ol. üzərində işləyir. Rafael öz üzərində Yox, Nəsə işləyir. var. Nəsə Nəsə var. var, nəsə var, nəsə var. Nəsə olacaq. Burası tapbazalardan az istifadə edir Tappada ona görə. gərək, az son vaxtlar vahşim az istifadə edirəm, onu düzəldəcəm. Gələn səfər düzəldərsən, ehtiyac yox. Sağ ol qadın. İnşallah. Sağ ol, sağ ol. Sağ ol.